Piroğuna xaricə gəlir, gələn kimi aeroportdan düşən kimi promosiyonu dədəsinin yanına. Gəlin dədəsinin yanına, bir sözün deyir ayata qurban olur. Nə təhər darıxmışam sənin üçün, nə təhər darıxmışam. Nə olar qurban olun, nəyə damla da ayata, nə olar. Ya da gəlin cibinə pul qoyursun, nə olar. Xat cibinə pul qoy, bana girer şapalak burada qurban olun, nə olar ayata. İlk dədə bızımı qırxanda şapalak vurmuşdun, ha. O şapalakdan burada dədəmə qurban olun. Ata oğlu danışır atasından səs yoxdur. Oğlu danışır atasından səs yoxdur. Bilirsən şəbirliyə. Ay, bilirsən. Ay, çünki qara torbağa gedəndən nə vaxt səs çıxım. Ay, şəbir qurban olun. Ay, qaraca. Hey. Bunun gülməli yeri var, gülməli yeri var. Prosto danışıb qanınızı qaraltmıram. Yaxşı, siz bir danışma. Bax.